Salam hörmətli tamaşaçılar. Efirdə hüquq işığında verilişinin növbəti buraxılışıdır. Məlumdur ki, Azərbaycanın ən ağırlı problemlərindən biri Dağlıq Qarabağ münaqişəsidir. Bu problemin həlli ilə bağlı uzun illərdir, istər dövlət səviyyəsində, istərsə də vətəndaş cəmiyyətinin üsulları səviyyəsində cəhdlər göstərilir. Amma bugünə dək problemin həlli mümkün olmayıb. Bu dəfəki verilişimizdə biz Dağlıq Qarabağ probleminin həlli ilə bağlı qeyri-hökumət təşkilatlarının gördüyü işlər və bu sahədə qarşılaşdıqları problemləri müzakirə edəcəyik. Verilişimizin qonağı Humanitar Tədqiqatlar Mərkəzinin rəhbəri Əvəz Həsənovdur. Hoş gəlmişsiniz Əvəz bəy. Əvəz bəy, son illər Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı qeyri-hökumət təşkilatlarında müəyyən fəaliyyət göstərir və sizin bu sahədə xeyli təcrübəniz var. Nə kimi problemlərlə qarşılaşırsınız son illər apardığınız bu işlərdə? Çox sağ olun, Xanlı bəy. Yəni, son illərdə doğrudan da bu vətəndaş cəmiyyətinin qarşısına çıxan bütün problemlər elə Dağlıq Qarabağla işləyən təşkilatların qarşısına çıxan problemdir. Yəni, deyim ki, ayrıca əlahətdə bir problemlər var, o qədər də yox. Bizim də hamımız vətəndaş cəmiyyəti kimi beynəlxalq donorlarla işdən asılıyıq, dövlət strukturları ilə, hökumət nümayəndələri ilə bu məsələnin müzakirəsi ilə bağlı müəyyən bir debatların təşkil olunmasından asılıyıq. Bunlar hamısı dayandığından ciddi bir irəliləyiş yoxdur və ciddi bir demək olar ki, nəticələrə də nail olmaq bu məsələdə çox çətindir. Hansı problemlərimiz var? Təbii ki, biraz özəldir bu məsələ ilə məşğul olmaq. Ona görə bu məsələnin də özünün ayrı problemi var. Əgər tutaq ki, hüquqla məşğul olan təşkilatların Ermənistana və Dağlıq Qarabağa səfər eləmək problemi yoxdursa və yaxud Azərbaycanda milli əhval ruhiyyəli insanların tənqidinə məruz qalmaq problemi yoxdursa, bu sahə ilə məşğul olan insanların belə bir problemi var və bu problem də çözülməyib. Əksinə, bu problem daha da dərinləşib. Yəni, Azərbaycan cəmiyyəti heç də bu cür insanlara tolerant olmayıb. Eyni zamanda Azərbaycanda bu cür ideyalar populyar deyil və heç bir televiziya, heç bir radio sülh yaratma mesajlarını qəbul eləməyə hazır deyil və bu mesajları hətta sosial şəbəkələrdə də aktiv müzakirə eləməyə insanlar hazır deyillər. Eləcə də səfərlər çətinləşib. Yəni, vaxtı ilə əgər Ermənistana və Dağlıq Qarabağa səfər mümkün idisə və yaxud ermənilərin Azərbaycana gəlişi mümkün idisə, İndi bunlar tamamilə dayanıb. Yəni, rəsmi səviyyələrdə hansısa səfərlər mümkündür, ancaq vətəndaş cəmiyyəti səviyyəsində belə səfərləri təşkil etmək qeyri-mümkündür. Yəni, bunlar hamısı negativ rol oynayır bu məsələlərin həll olunmasında və deyim ki, vətəndaş cəmiyyəti özünün layiq olduğu imkanlarından istifadə edib Dağlıq Qarabağ üçün heç nə eləyə bilmir. Bunun ola bilsin ki, müəyyən bir günahı ola bilsin ki, inamın olunmasındadır ki, hakimiyyət bu sektora inanmır. Bunun günahı eyni zamanda bizim medianın üzərinə düşür ki, media məhz hakimiyyətin o militarist əhval ruhiyyəsinin arxasınca gedir. Bunun günahı eyni zamanda cəmiyyətin özündədir ki, cəmiyyət bu cür məsələlərə açıq deyil. Cəmiyyət istəmir ki, bu cür məsələlər onun qulağına gəlsin. Yəni, bax, belə bir qeyri-müəyyən bir vəziyyətdir. Ümumiyyətlə, bir mənalı fikir yoxdur. Vətəndaş cəmiyyəti institutları bu problemin həllində çalışmalıdır, işləməlidir, yoxsa yox. Necə hesab edirsiniz? Ehtiyac varmı ki, dövlətin məşğul olduğu bu problemlə həm də vətəndaş cəmiyyətləri məşğul olur? Yox, dövlət nə ilə məşğul olur? Dövlət məşğul olur danışıqlar prosesinin aparılmasından. Danışıqlar prosesi qapalı bir prosesdir. Əgər vətəndaş cəmiyyəti ora o qapalı prosesə işıq salmasa, o danışıqlar prosesindən insanların necə xəbər alacaq? Yəni, bu aksiomadır ki, deyək ki, vətəndaş cəmiyyəti məşğul olmamalıdır. Elə bir sahə yoxdur ki, o sahə ilə vətəndaş cəmiyyəti məşğul olmamağına qadaq olsun. Yəni, vətəndaş, əgər bu problem vətəndaşın problemidirsə, bu problem cəmiyyətin problemidirsə, onunla vətəndaş cəmiyyəti məşğul olmalıdır. Bizə Avropada, digər istər ölkələrin əksəriyyətində vətəndaşa sual vermirlər ki, sən niyə ekologiya ilə məşğul olsan və sən niyə gedib tutaq ki, homoseksualistlərin hüquqlarını müdafiə edirsin. Heç kim belə sual vermir. Bu sualı yalnız Azərbaycanda verirlər.
ki sən niyə Qarabağla məşğulsan, bununla dövlət məşğuldur. Sən niyə nə bilim reproduktiv sağlamlığınla məşğulsan, bununla dövlət komitəsi məşğuldur. Sən niyə qaçqınlar problemi ilə məşğulsan, çünki bununla dövlət məşğuldur. Yəni bu məncə mənasız ittihamlardır və həm də mənasız gözləntilərdir. Heç vaxt vətəndaşa belə sual verməzlər. Vətəndaş da 3 nəfər toplaşıb bir qeyd yarada bilirsə, bu artıq vətəndaş cəmiyyətidir. Yəni vətəndaş cəmiyyəti bu əlahiddə orqan deyil, bu vətəndaşındır. Vətəndaşın qura biləcəyi bir birlikdir. Yəni hökumət onu tanımaya da bilər, tanıya da bilər, ona hüquqi status da verə bilər, verməyə də bilər. Ancaq əslində bu insanların toplandığı və 3 nəfərin bir yerdə fikrini bildirdiyi bir demək olar ki, dairədir. Yəni onu daraltmaq olmaz. Və cəmiyyət də buna qıcıqlandırıcı baxanda düzün mən yazılım gəlir cəmiyyətə. Yəni, yaxşı, hakimiyyətin öz maraqları var. Hakimiyyət deyir ki, bu məsələ, Dağlıq Qarabağ məsələsi insanların ümumi müzakirəsinə getməsin. Bəs Azərbaycan cəmiyyəti nə istəyir? Azərbaycan cəmiyyəti, yəni, niyə istəmir ki, bu məsələ onun məsələsi olsun? Niyə istəmir ki, bu Dağlıq Qarabağ məsələsində onun səsi eşidilsin? Yəni, mənim doğrudan yazığım gəlir bizim cəmiyyətə ki, onlar özlərini salıblar quyunun dibinə və özləri oradan çıxa bilmirlər. Özbi, bu son bir il müddətində yaşanan problemlər nə kimi maniyələr törətdi sizə? Hansı işlər görülürdü bu problemin həlli üçün və bugün o işlər yoxdur artıq? Heç bir fəaliyyət göstərə bilmirsiniz o sahədə? Yəni, vaxtilə biz az-çox stabil iş görə bilirdik. Yəni, mən demirəm, böyük layihələ. Bu sahə ilə məşğul olan təşkilatların heç vaxt böyük layihəsi olmayıb. Yəni, tam əminliyi ilə deyə bilərəm. Mənim heç vaxt büdcəm digər sahələrlə məşğul olan təşkilatların büdcəsi qədər böyük olmayıb. Ancaq bu layihələrin hamısı riskli olub, bu layihələrin hamısı məsuliyyətli olub, bu layihələrin hamısı həmişə səni tənqid obyektinə çevirə biləcək qədər riskli olub. Və bizim yəni görəcəyimiz işlər təbii ki, çətinləşib, ona görə ki, bizim birinci kanallarımız bağlanıb, maliyyə kanallarımızla yanaşı, eyni zamanda kommunikasiya kanalları bağlanıb. Yəni, təsəvvür edin ki, Ermənistan və Dağlıq Qarabağdan olan ekspertlər beynəlxalq auditoriyalarda at oynadılar. Sözün əsl mənasında, yəni, ölümdürüm müharibəsi gedir informasiya baxımından. Mən bu il, keçən il mənim bütün həyatım xaricdə konferanslarda keçib. Və mən bunun tam şahidi idim ki, sözün əsl mənasında informasiya müharibəsi gedir. Bizim ekspertlərdən heç kim qalmayıb ortada. Bizim, mən onu dəfələrlə demişim, yəni güclü ekspertlərimiz, o qədər də bu yəni savadlı ekspertlərimiz var, savadlı tarixçilərimiz var, hüquqşünaslarımız var. Onlar Dağlıq Qarabağ münaqişəsinin həlli proseslərinə qoşulmayıb, xüsusən sülh yaratma proseslərinə qoşulmayıb. 1-2-3 nəfər var idi, onların da acı taleyi bugün görürük necədir. Yəni, biz o 2-3 nəfəri də itirməklə bugün imkan verdik ki, ermənilər at oynasın. Amma biz həm də informasiya müharibəsi aparırlar. Yəni, hökumət öz logikasından, məntiqi ilə hökumət informasiya müharibəsini heç də pis aparmır. Yəni, qəribədir. Mən sizə deyim, tutaq ki, o informasiya müharibəsini tapşırsaydılar bizlərə ki, biz onu aparaq, təbii ki, biz bu qədər amansızcasına ermənilərlə mübarizə apara biləcək strukturda və gücdə deyildik. Hökumət özü onu koordinasiya elədi və amansız müharibəyə doğrudan başlayıblar. Mən sizə deyim ki, 5 il bundan əvvəl Azərbaycanın diasporasının Dağlıq Qarabağla bağlı məsələlərdə elədikləri hamısı mənasız bir addımlardır. 5 il bundan əvvəl. İndi hiss edirsən ki, doğrudan da Azərbaycan hökuməti müəyyən qədər konsentrasiya olub bu məsələyə və müəyyən irəliləyişləri var və kifayət qədər olmasa da, hər halda koordinasiya da var. Tutaq ki, Azərbaycan diasporasının intellektual potensialı çox aşağıda Avropada. Avropada olan insanların böyük əksəriyyəti, hansı ki özünü buradan diasporanın üzvləri hesab edirlər, onlar daha çox hakimiyyətdən, siyasi hakimiyyətdən inciyib getmiş insanlardır və onlar Qarabağ məsələsində kifayət qədər patriotik olsalardı, ancaq müzakirələrdə onlar ekspert kimi qəbul olunmur.
Azərbaycandan gedən adamların da böyük əsəriyyəti, demək olar ki, bu daha çox rəsmi propagandanı orada yayan insanlardır. Azərbaycan hökuməti bunun çıxış yollarını nədə tapırdı? Onlar müəyyən ekspertləri cəlb eləməklə, pul verməklə və yaxud Türk və eləcə də İsrail ekspertlərini Azərbaycanın kampaniyasına cəlb eləməklə müəyyən bir irəliləyişə nail ola bilib demək olar. Ancaq əmin eləyirəm ki, erməni ekspertləri təkcə erməni millətindən olan ekspertlər, məni yəni mən başqa millətin ermənilərin haqqını müdafiə edən insanları demirəm. Onların gücləri, intellektual potensialı imkan vermir ki, biz qabağa gedək. Yəni, bu həqiqətdir, biz bunu hiss edirik hər anda. Təbii ki, bizim məntiqimiz çox güclüdür. Hətta bizim ən zəif buradan gedən ekspertlərimizin məntiqi güclüdür. Çünki biz yalan danışmırıq biz, həqiqəti deyirik. Yəni, ermənilər isə bizim dediyimiz həqiqəti yalanla yozmaq istəyirlər. Biz həqiqəti deyirik və bu həqiqət də güclü məntiqdir. Ona görə ən zəif azərbaycanlı belə o auditoriya çıxış tapırsa, orada onun dediyi ən mənasız belə söz həqiqət olduğu üçün o auditoriyanın çox rəğbətini qazanır. Və bu sahədə müəyyən irəliləyiş var. Ona görə hökumətin apardığı informasiya müharibəsinin maliyyəsi effektivliyi daha güclüdür. Ancaq təəssüf ki, beynəlxalq təşkilatlar hökumət nümayəndələrini eşitmək istəmir. Onlar müstəqil ekspertləri istəyir. Elə növbəti sualımız onunla bağlı olacaq. Azərbaycan hökuməti bu sahədə görülən işləri həm də özü dəstəkləmək istəyir və dəfələrlə elan olunub ki, dəstək verməyə hazırdır. QTT-lərə Dövlət Dəstəyi Şurasının ayırdığı maliyyə yardımı, beynəlxalq donorların bu sahəyə ayırdığı maliyyə yardımı qarşılaya biləcəkmi? Yəni, həmin donorların dəstəyi ilə görülən işlər, QTT Şurasının dəstəyi ilə görülən işlərə bərabər tutula bilərmi? Heç müqayisə olunması deyil. Yəni, QHT Dövlət Dəstəyi Şurası, əgər bu il Azərbaycanda 3 milyon QHT-lərə pul ayırırdısa, təsəvvür edin ki, Avrasiya fondu vaxtı ilə və yaxud Soros fondu, USAID və səfirliklər təkcə olar 3 milyon ayırırdılar. Yəni, eyni zamanda bu Dağlıq Qarabağla bağlı məsələlərə Dövlət Dəstəyi Şurasından vəsait o qədər də çox ayrılmır. Təbii ki, beynəlxalq təşkilatların xətti ilə məsələlərə çalışırlar ki, beynəlxalq təşkilatları cəlb eləsinlər və onlara da qrant versinlər. Onun özünün pozitiv məqamları var. Baxmayaraq ki, Azərbaycanda bunu demirlər. Pozitiv məqamları var. Çünki o təşkilatlar ki, onlar Avropada fəaliyyət göstərirlər, onlar Azərbaycan hökumətindən pul alıb, Azərbaycan hökumətinin mövqeyini orada çatdırırlar. Geniş auditoriya yığa bilirlər, geniş demək olar ki, mətbuata çıxışları var. Ancaq təbii ki, Avropalıya Azərbaycanlı lazımdır, Azərbaycanlı ekspert. Çünki Avropalı hansısa bir Johnun Azərbaycan haqqında dediyinə, Amerikanın, tutaq ki, olab Amerika vətəndaşıdırsa, onun mövqeyi kim baxır? O, Azərbaycanlını eşitmək istəyir. Və dövlət gərək bir adamları yetişdirsin eyni zamanda. Yəni, Azərbaycanda kifayət qədər ağıllı, dil imkanları, intellektual imkanı olan insanlar yüzlərlə, minlərləndir. Onlara imkan vermək lazımdır, onları yetişdirmək lazımdır. Yəni, dövlət heç kimi gətirib ermənilərlə üzbəyiz qoya bilməyəcək. Bu, siyasi partiya deyil ki, sən onu iki yerə böləsən və o siyasi partiyanı idarə eləyəsən. Bu, ermənilərlə rəqabətdir. Ermənilərlə işləmək, ermənilərə qalib gəlmək, erməniləri argumentlərindən məhrum eləmək üçün sənin bir brendin olmalıdır ki, səni tanısınlar Avropada. Beynəlxalq təşkilatlar sənin yanına gəlsinlər məsləhətləşməyə. Bu, birdən-bir yaranan iş deyil. Yəni, belə adamların sayı kifayət qədər azdır, təəssüf ki. Ötən həftə sizin də təmsil olduğunuz Birləşmiş İmkanlar Məcburi Köçkünlərlə İş Şəbəkəsinin bir hesabatı oldu. Yeni tikilmiş qəsəbələrdə mövcud vəziyyətlə bağlı. Hansı problemlər üzə çıxdı və onların həllinlə bağlı nə kimi təkliflər hazırlanacaq? Biz çox spesifik bir mövzu götürdük. Yəni, yeni köçürülmüş qəsəbələrə köçürülmə prosesi, dövlətin həmin məsələ ilə bağlı
məcburi köçkünlərin məlumatlandırılması, inteqrasiya problemləri və vətəndaşların özlərinin sosial problemlərinə necə reaksiya, necə birləşmək şansları məsələlərini müzakirə elədik. Yəni bizim hesabatımızın əsas strukturu bundan ibarət idi. Yəni pozitiv məqamlar çoxdur. Xüsusən yeni evlərin keyfiyyəti və yeni evlərin daha çox müasir tələblərə uyğun olması, bəzi yerlərdə keyfiyyəti, bəzi yerdə keyfiyyətinin aşağı olması, eyni zamanda yeni evlərin bir 200 min yaxın məcburi köçkünə əhatə eləməsi, yəni bunun özü çox pozitiv bir məqamdır. İnsanların demək olar ki, artıq uzun müddətli gözləntilərdən biraz rahatlaşması, çünki insanlar ki, o yataqxanalarda, o qazmalarda və çadır şəhərciyində qalırdılar, onlar uzun müddət gözləyirdilər. Yəni, və o insanları daimi belə stresdə saxlamaq təbii ki, bu müəyyən bir insanlar arasında eyforiyaya da gətirib çıxara bilərdi. Yəni, hökumət bunun qarşısını artıq bu cür yollarla alıb ki, onları heç olmasa rahat mənzillə təmin eləyə bilib. Eyni zamanda yəni, məlumatlandırılma baxımından müəyyən narazıçılıqlar var. İnsanlar bölgələrdən narazıdır, insanlar ona verilən evlərin, otaqlarının azlığından narazıdır. Yəni, ailə üzvlərinin hamısına ola bilsin ki, daha doğrusu təsərrüfat üzvlərinin hamısına evin çatmamasından narazıdır. Ancaq nəzərə alsaq ki, insanların müəyyən qədər öz iştahları da var və yəni, hamı istəyir ki, ailə üzvünün hamısına ev alsın. Yəni, bu bəllidir ki, hətta Dövlət Qaçqın Komunun sədri Əli Həsənov da bunu elan eləmişdi televiziyada ki, bu evlərin bölgüsü ərəfəsində insanlar boşalma hallarının sayı çoxalmışdı. Yəni, belə məqamlar da var. Eyni zamanda yəni, narazıçılıqlar da var. Bu bir ciddi problem kimi biz dövlətdə təklif elədik ki, yəni dövlət bu elektron qeydiyyatı həll eləsin. Elektron qeydiyyatla dövlət müəyyən qədər məcburi köçkünlərin statistikasını və onların yerləşdirilməsi ilə bağlı məsələləri həll eləyə bilər. İnteqrasiya məsələlərində də müəyyən problemlər ortaya çıxdı ki, biz onu hökumətə təklif elədik ki, bunu həll eləsin. Çünki məcburi köçkünlər əvvəl hətta pis şəraitdə yaşasalar da belə, onlar yəni, yerli əhali ilə təmasda idilər və hətta elə adamlar vardı ki, onların ailələrində qarışıq, yəni, bir nigahlar var idi yerli əhali ilə məcburi köçkün ailələr arasında və onları birdən-birə belə avtonom bir qəsəbiyə köçürmək və onları cəmiyyətdən biraz uzaq salmaq bunun özünün də fəsadları ola bilər. Yəni, hökumət bunu indi nəzərə almır, ancaq bunun ciddi fəsadları ola bilər. Xüsusən sərhəd bölgələrinin yaxın ərazilərdə bu cür köçürülmələrin və onları yaşayış məntəqələrindən uzaq yerdə yerləşdirməsinin ciddi fəsadları ola bilər. Yəni, bu problemləri biz dövlətə təklif elədik ki, hökumət bunların üzərində düşünsün. İki reaksiyalar var? Bizim hökumətdə reaksiya olmur. Hökumət reaksiya vermir. Baxmayaraq ki, göndərirsən, məktubu göndərirsən, hesabat yayılır. Yəni, əgər reaksiya verməyib, nə isə gələcəkdə nəzər alacaqlarsa, biz buna sevinərik heç. Bizə reaksiya ehtiyac yoxdur. Təbii ki, o ənənə gərək formalaşsın ki, hökumət belə materiallar hazırlayanda, o materiallar hazırlayan adamlarla görüşsün və onların fikrini öyrənsin. Əgər sən məsləhət verirsənsə də, sən tənqid eləyirsən və eyni zamanda məsləhət verirsən ki, düzəlsin. Yəni, məsləhət verən istənilən qurumla, gərək dövlət nümayəndələri, strukturları görüşsün, onun üçün bizə rəyini öyrənsin ki, sən niyə bunu bu cür yazmışsan? Belə bir reaksiya hələ yoxdur. Yəni, biz də hesabat da yazmışıq, yaymışıq, göndərmişik dövlət strukturlarına da və internetdə tutmuş, yəni hər yerə kimi yaymışıq. İnşallah, yəni, eşidərlər. Hər halda eşitsələr daha yaxşıdır, nəyin ki, belə ilk reaksiya verib ignor eləsələr. Biraz öncə də vurguladıq, bu problem Azərbaycan cəmiyyətini bir araya gətirəcək, bəlkə də yeganə problemdir. İstər siyasi partiyaları, istər qeyri-hökumət təşkilatlarının, istərsə də hökuməti. Bu birlik hiss olunurmu bugünə qədər aparılan fəaliyyətdə? Əgər Dağlıq Qarabağ problemini nəzərdə tutursa, bəli, illuziya var ki, Dağlıq Qarabağ problemini cəmiyyəti birləşdirəcək. Ancaq sizi əmin edirəm ki, bu illuziyadır. Azərbaycan cəmiyyətini birləşdirəcək
problem reytinginden aşağı düşüktü. Dağlıq Qarabağ məsələsi və əmin ola bilsin ki, kimsə bundan razılaşmaya bilər və deyə bilər ki, ancaq həqiqətdə belədir ki, hamı təbii ki, istəyir ki, Dağlıq Qarabağ məsələsi həll olunsun və prezidentindən tutmuş adi vətəndaşına qədər hamı bu problemin həll olunmasını gözləyir. Ancaq hamı bu problem ətrafında birləşmək istəmir. Yəni, baxmayaraq ki, bəzən hakimiyyət partiyası vaxtilə mənim yadımda da belə bir misal ki, bütün müxalif partiyaları bir yerə topladı və onlar bir bəyanata imza atdılar. Bu cür birləşmə var, ancaq birləşmək, Qarabağ ətrafında birləşmək nə deməkdir? Yəni, bunun özü də mahiyyəti tam aydın deyil. Yəni, neyini yeməli deyil? Siyasi partiya özünü bıraxmalıdır ki, Qarabağ problemin həll eləsin və yaxud siyasi partiya öz fəaliyyətini dondurmalıdır ki, bu məsələ uzun müddət uzansın. Yox, bu birləşmə deyil, bu ilhaqdır. Yəni, bu siyasi partiyada, hökumət də, vətəndaş cəmiyyəti də, insanlar da, jurnalistlər də hamısı bu Dağlıq Qarabağ istiqamətində nəsə iş görəcəksə, bax, o birləşmədir. İş görmədən hamı, demək olar ki, əlində bir bayraq çıxsın meydana, Qarabağ tələb eləsin, bu mənasız bir şeydir və mən belə birləşmələrə də inanmıram. Və hesab eləmirəm ki, bu bizim millətimizin ən bəlalı dərdidir bu məsələdə. Çünki hamı gərək o istiqamətdə işləsin, başa düşsün, hər öz rolunu bilsin. Yəni, vacib deyil ki, Dağlıq Qarabağla bağlı deyilən mesajlar hamının xoşuna gəlsin. Heç gəlməyə də bilər. Ancaq bu mesajları dinləmək lazımdır, bu mesajlara reaksiya vermək lazımdır, bunu cəmiyyətdə müzakirə eləmək lazımdır. Hamı oturub gözləyir ki, Dağlıq Qarabağ məsələsini müharibə yolu ilə həll eləyəcəyik, ancaq 23 ildə həll eləmirik müharibə yolu ilə. Sülh şanslarımızı da itirmişik, danışıqlar şanslarımızı da itiririk, gelir. Elə bir ciddi bir konseptual uğurumuz da yox, ortalıqda sənədimiz yox, heç birliyimiz yox. Nəyi istəyirik, nə qazanacaq? Yəni, hər şeyi hökumət eləyəcək, onda hökumətə nəyə lazımdır bu cəmiyyət və partiya və QHT və media, əgər bunu o eləyəcəksə. Yəni, hökumət də bu cür siyasətlə, bu cür psixologiya ilə baxır ona. Özbəni, nə təklif edirsiniz? Dağlıq Qarabağ problemlə məşğul olan vətəndaş cəmiyyətinin üzvləri kimi. Siz hökumətə nələri təklif edirsiniz öz potensialınızı arxalanaraq? Mən vaxtı ilə çox təklif eləmişəm. Hətta belə bir təklif eləmişdim ki, prezident, o daha çox Heydər Əliyevin vaxtındaydı. İlham Əliyevin vaxtında belə bir təklifi də təkrarlayırdıq. Təklif eləyirdik ki, hətta prezidentin yanında belə bir çay stolu təşkilləsinlər, yıxsınlar. Hamımız danışaq. Yəni, görək nə eləyə bilərik? Yəni, ilk başlanğıc bu olsun. Təklif edirdik ki, siyasi partiyaların bir strukturu olsun ki, orada Qarabağ məsələsi müzakirə olsun. Orada biz, yəni, orada da biz bir yerdə olaq. Təklif edirdik ki, vətəndaş cəmiyyətlərinin və eləcə də cəmiyyətin digər aparıcı qüvvələrinin bir sənədi olsun. Dağlıq Qarabağ məsələsi detallarla müzakirə olunsun. Statusun verilməsindən tutmuş torpağın qaytarılmasına qədər, nə bilim, ermənilərin köçürülməsinə qədər, Azərbaycanlının köçürülməsinə istənilən mövzularda bizim gərək hər mövzuya uyğun olaraq bir konsepsiya sənədimiz olsun. Bunların heç birini eləmirlər. Vətəndaş cəmiyyəti özü körpülər yaradır. Yəni, mən o işlə daha çox özüm məşğul olduğum üçün deyirəm. Və o bizim yaratdığımız körpülər də ki, körpünün istifadəsi olmayandan sonra körpü dağılacaq. Yəni, doğrudan da var idi bizim belə körpülərimiz. İndi də müəyyən qədər var. Ancaq ona baxırsan ki, o gərəksizdir. Ona heç kimə lazım deyil. Və təbii ki, nəzarətsiz bir şey dağılacaq. Azərbaycanda, yəni, əgər bayaq qeyd elədiklərimi etsəydilər, biz müəyyən qədər rəlləyiş eləyə bilərdik. Mən təəssüflə deyirəm ki, biz ola bilsin ki, bəlkə mənim özüm də günahımdır. Dağlıq Qarabağla bağlı mən tədbir keçirirəm, partiyaları dəvət eləmirəm. Və yaxud eləyirəmsə də gəlmirlər. Və yaxud partiyalar özləri Dağlıq Qarabağla bağlı nəsə keçirirlər, vətəndaş cəmiyyətlərini dəvət eləmirlər. Və yaxud hökumət Şuşa ilə bağlı, Dağlıq Qarabağla bağlı nəsə keçirir, bu işin ustaları var, onları çağırmır. Biz özümüz
Dağlıq Qarabağla bağlı bir şey keçirdik, hökuməti çağırmırıq. Yəni belə bir belə nə bilim qeyri-müəyyən və kifayət qədər də belə effektiv olmayan bir mübarizə ilə məşğuluq. Və ona görə hamı təklənib. Bu koordinasiyanı kim aparmalıdır? Koordinasiyanı, yəni hər birinci təbii ki koordinasiyada siyasi sistem maraqlı olmalıdır. Və birinci növbədə siyasi partiyalar və dövlət maraqlı olmalıdır. Məsəl üçün, vətəndaş məsuliyyətsiz bir qrup da ola bilər. Vətəndaşın vecinə deyil, yəni məsələlərdə o qədər prinsipial olsun. Çünki vətəndaş da o yaşamaq istəyir və onun haqqı var, o səs verir, kimisə seçir və o adam onun təmsilçisidir. Vətəndaşın boynuna yıxmaq olmaz bunları. Əsas məsələ siyasi sistemlərdədir. Yəni, maraq dövlətdə olmalıdır. Dövlət maraqlı deyilsə, siyasi partiyalarda maraq olmalıdır. Yəni, mətbuat bunlara xatırlatmalıdır. Vətəndaş cəmiyyəti də məsləhət verməlidir. Və budur sistem. Koordinasiya bundan ibarətdir. Dövlət yer ayırır. Misal üçün, belə bir primitiv götürsək. Siyasi partiya auditoriya yığır, media dəstək göstərir, vətəndaş cəmiyyəti də, nə bilim, ideyalar gətirir, qoyur ortaya. Budur konsepsiya. Bunu eləməyəndən sonra, yəni, mən cəmiyyətdə Dağlıq Qarabağla bağlı deyiləm, bütün patriotik və bütün boğazdan yuxarı sözlərin hamısını mənasız hesab eləmişəm və indi də deyirəm ki, yəni, bunlar hamısı daxili auditoriya, reyting toplamaq üçün yığılan bir şeylərdir. Çünki bir adamın konkret olaraq Dağlıq Qarabağ məsələsində irəli gedəcək addımları yoxdur. Yəni, irəli gedəcək təkliflər, ideyalar, mübarizədə müəyyən qədər uğurlar yoxdur. Əsas problemimiz elə budur ki, bu, nə koordinasiya var, nə real bacarıq var, nə istək. O istəyimiz olsa bəlkə də var, ancaq real ortaya qoyacağımız heç nə yoxdur. Əvəz bəy, bir ildə yaxındır ki, bu qeyri-müəyyənlik də var, problemlər yaşanır və belə gözlənir ki, vətəndaş cəmiyyətinin üzvləri bu problemlərlə qarşıdakı bir neçə ayda da yaşayacaq. Nələr düşünürsünüz, öz fəaliyyətinizi hansı istiqamətdə quracaqsınız? Yəni, vətəndaş cəmiyyətində, təbii ki, vətəndaş cəmiyyətinin problemi qaçılmaz oldu və biz bundan... Bu bizim üçün gözlənilməz idi. Yəni, bu cür hədd gözlənilməz idi. Müəyyən çətinliklərlə yaşamışdıq, müəyyən çətinliklərlə fəaliyyət gözlənilməz. Yəni, bu cür baskı gözlənilməz idi. Məncə, dözümlülər qaldı, səbirlilər qaldı və kimlər ki, disident həyatı yaşamışdılar, sovet dövrünü görmüşdülər, kimlər ki, samizdat nə idi bilirdilər, sonra nə bilim... gizli partiya təşkilatları nə idi bilirlər, onlar məncə qalacaqlar. Çünki cəmiyyəti məhv eləmək mümkün deyil. İstəsələr də belə mümkün deyil. 21-ci əsrdə cəmiyyəti tamamilə ram etmək mümkün deyil. Adamın cibində mobil telefonda internet varsa, adamı məhv eləmək olmaz. Adamı informasiyada məhrum eləmək olmaz. Və bunu başa düşən insanlar hamısı yaşayırlar və bu insanlar işləyəcəklər. Dövlət öz işini çətinləşdirir, özünə olan təzyiqləri artırıb. Cəmiyyət də özünü, demək olar ki, vətəndaş qruplarına biganəlik göstərib. Bizim də incikliklərimiz var cəmiyyətdən də, hökumətdən də, hər kəsdən. Siyasi partiyalar, görürsünüz, cəmiyyətdən inciyir, QHT-lərdən inciyir, biz də habidən inciyirik. Çünki vətəndaş cəmiyyəti vətəndaşa xidmət edirdi və vətəndaş cəmiyyəti də arxain idi ki, çətin anlarda vətəndaş onların arxasında duracaq. Və vətəndaş heç kimin arxasında durmadığı üçün vətəndaş cəmiyyəti də olur biganə. Yəni, indi artıq bir prinsip var, hərə öz başın qoruyur, hərə öz milçəyin qoruyur. Yəni, məncə, bax, bu hərə öz milçəyin qoruyur prinsipi davam eləyəcək və uduzan isə Azərbaycan olacaq. Uduzan isə Azərbaycan cəmiyyəti olacaq, xalqımız olacaq. Çünki imkan o qədər yüksək deyil ki, sən bu zəif imkanlarla böyük kampaniyalar başlayasan. Son olaraq problemin əldə üçün təklifləri zaman istəyərdik, son olaraq? Yəni, təklifim ondan ibarətdir ki, Dağlıq Qarabağ məsələsini
yani hem Azerbaycan'da yok, haricde ve başka meydançada danışmak lazım Dağlıq Qarabağ meselesini. Çünkü Dağlıq Qarabağ meselesini, Dağlıq Qarabağı Azerbaycanlıya tanıtmak lazım değil. Ve aynı zamanda Dağlıq Qarabağ problemini Azerbaycanlıyla həll etmək lazım değil. Azerbaycanlı istənilən resepti kabul edir. O resept ki onun mənafeyinə xidmət edir də. Dağlıq Qarabağla bağlı mübarizəni xaricdə aparmaq lazımdır. Azerbaycanın sərhəddindən Dağlıq Qarabağla bağlı mübarizəni Ermənistanda aparmaq lazımdır. Ve eğer o sərhədləri bağlayacaqsa, bizim kazancımız olmayacak. Mən təklif edirəm ki, hökumət bunu yaxşı anlasın, başa düşsün. Eləcə də vətəndaşlar və cəmiyyət bunu yaxşı anlasın ki, Dağlıq Qarabağın həlli burada yoxdur. Dağlıq Qarabağın həlli təbii ki, sərhəddən kənardadır. Sərhəddin içində heç bir problemin həlli yoxdur. Mən ona görə Bakıda keçirilən heç bir tədbirlərə getmirəm, heç bir Qarabağla bağlı məsələlərə heç çağıran da yoxdur. Çünki bilirlər ki, mən gedib onların istədiklərini deyəsi deyiləm. Və deyirəm ki, bacarığınız var, imkanınız var, maliyyəniz var, resursunuz var. Çıxın sərhəddən kənara və gedin Ermənistanla, erməni cəmiyyətinə hücum eləyin, yəni intellektual, informativ, yəni onlarla danışın. Bakıda sizlə Dağlıq Qarabağı bir-birimizə toz deməklə nəyi tanıtmaq istəyirik? Təşəkkür edirəm Əvəz bəy, verilişimizə qatıldığınız üçün. Hörmətli tamaşaçılar, siz Hüquq İşığında verilişinin növbəti buraxılışına baxdınız. Bu aydan etibarən biz Azərbaycan torpaqlarının işğalının yenidən il dönümlərini qeyd edəcəyik. Və hər dəfə yenə o torpaqlara qayıdaraq növbəti il dönümündə orada şənliklər keçirmək və s. tədbirlər keçirməklə bağlı çıxışlar eşidəcəyik. Amma görünür ki, ən ümumdə məsələ cəmiyyəti bir yerə toplayaraq bütün potensialdan istifadə edib problemin həllinə çalışmaqdır. Ümid edək ki, biz özümüzdə bu birliyi yaratmaq gücünü tapa biləcəyik. Sağ olun, növbəti verilişlərdə görüşənədək. Thank you.